Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Bugün olan xəbərlərlə studiyada Ülviyə Əliyeva. Rustavidə 7 saylı məktəbdə bədbəxt hadisə qeydə alınıb. Verilmiş məlumata əsasən məktəb şagirdlərinin valideynlərdən biri məktəbin 2-ci mərtəbəsinin pəncərəsindən yerə yıxılıb. Məktəb administrasiyası bu məlumatı təsdiqləməyib. Məktəbdə qadının stoldan yıxıldığı bildirilib. Valideynin müalicə aldığı klinikada həkim isə qadının divara rəqləyərkən yıxıldığı açıqlayıb. Hündürlükdən yıxıldığı üçün qadının qabırğaları sınıb. Hazırda o klinikada müalicə alır. Daxili İşlər Nazirliyində faktla bağlı heç bir cinayət üçün açılmadığı xəbəri verilib. Bugün Rustavi Şəhər Şurasında növbəti iclas keçirilib. Keçirilmiş görüşdə deputatlar Görgi Onyaniya Yağlıca təpəsində yerli hakimiyyət tərəfindən kompensasiya qismində veriləcək torpaq təsdiqlənməkdən imtina ediblər. Baş prokurorluq Onyanini zərər çəkmiş elan edib. Onyani isə kompensasiya qismində yerli hakimiyyətdən Yağlıca təpəsindən 130 hektar torpaq sahəsi tələb edib. Bu torpaqlarda 20 hektarı meriyanın balansındadır. Bu ərazidə ekoloji fəaliyyət üçün meriya ildə 200 min lir sərf edir. Deputatlar bu ərazinin şəhərin gələcək inkişafı üçün böyük strateji əhəmiyyətə malik olduğunu vurğulayıblar. Bu məsələdən başqa görüşdə Yaşıllar fraksiyasının təşəbbüsü də müzakirə edilib. Bu günkü Makartli qubernatoru Şot Rexviyaşvili Georgian Water Power şirkətinin rəhbərləri ilə görüşüb. Qubernator regionda su təchizatı plağlı problemlər haqda şirkət nümayəndələrinə məlumat verdikdən sonra Manuel və Bolnes bələri yerlərində 2018-ci ildə həyata keçirilmiş layihələrlə tanış edib. Danışıqlar zamanı gələcəkdə belə görüşlərin daha böyük formatda, yəni bələdiyyə merləri və infrastruktur nazirliyinin nümayəndələri ilə keçirilməsi planlaşdırılıb. Qardabad Bələdiyyəsində Gənclər 2018 festivalı baş tutub. Bələdiyyədən verilmiş məlumata əsasən bayram tədbiri Qardabadın Mədəniyyət və İstirahət Parkında keçirilib. Festival bu gün saat 18:00-da başlayıb və axşam saatlarına dək davam edəcək. Bura bələdiyyənin bütün kəndlərindən olan sakinlər qonaq qismində dəvətlidirlər. Bu gün bələdiyyənin bir çox kəndlərindən avtobuslar əhaliyə təmənnasız xidmət edib. Bu festival artıq bir neçə ildir ki, keçirilir. Ölkədə baş vermiş hadisələri sizin diqqətinizə çatdırırıq. Suqdu Disabik Berinin iştirakı iddia edilən korrupsiya razılaşması ilə əlaqədar olaraq Gürcüstan Dövlət Təhlükəsizlik Xidmətində araşdırma aparılır. Əldə olunmuş məlumata əsasən Dövlət Təhlükəsizlik İdarəsinin Korrupsiyaya Qarşı Mübarizə Departamentində Gürcüstan Respublikasının Cinayət Məcəlləsinin 338-ci maddəsi ilə cinayət işi açılıb. Suqdu Demiri Laşa Qogiya tutduğu vəzifəni tərk edib. Merin istifa ərizəsi onun Facebook səhifəsində dərc edilib. Müxalif qüvvələr Zuqli Demiri və yerli hakimiyyət nümayəndələrini korrupsiyada ittiham edərək istintaq işinə bağışlanmasını tələb ediblər. Heyvanlarla qatlar rəftara görə cəzalar sərtləşdiriləcək. Bu haqda bu gün keçirilmiş hökumət iclasından sonra KXK-lar açıqlama verib. Daxili İşlər Naziri ilə əməkdaşlıq çərçivəsində yaxın vaxtlarda Gürcüstan parlamentinə təqdim ediləcək müvafiq qanun layihəsi hazırlanıb. Son dövrlərdə heyvanlara qarşı qatlar rəftarla bağlı bir neçə fakt qeydə alınıb. Buna görə qanun layihəsinə edilmiş dəyişikliklərə əsasən heyvanlara işgəncə və qatarlıq halında aşağıdakı cəzalar nəzərdə tutulur. İctimai faydalı əmək, ev dustaqlığı, cərimələr və bir ilədək azadlıqdan məhrum etmə cəzası. Əgər cinayət yetkinlik yaşına çatmayan insanlar tərəfindən törədilərsə, bu zaman məsuliyyət valideyn və ya qanunun nümayəndənin üzərinə düşəcək. Hökumət istifaya gedincə bizim etiraz aksiyalarımız davam edəcək. Bu haqda Xorava küçəsində qətlə yetirilmiş yeni yetmənin valideyni Zaza Saraliyyə açıqlama verib. O artıq bugündən saat 19:00-da parlament binası önündə öz etirazını davam etdirəcəyini bildirib. Zaza Saraliyyə hazırda parlament binası önündəki və etirazını bitirmək niyyətində olmadığını bildirib. Xatırladaq ki, Saraliyyə etiraz aksiyası sentyabr 10-dan etibarən yenidən başlayıb. Tibbi məqsədlər üçün marixuananın yetişdirilməsi lisenziyalaşdırmaq üçün xüsusi agentlik yaradılacaq. Bu haqda Gürcüstan Daxili İşlər Naziri Georgi Qaxariyev keçirilmiş hökumət iclasından sonra məlumat verib. Bu agentlik lisenziya dəyərini və müsabiqənin şərtlərini müəyyənləşdirəcək. Belə tənzimləmələr üçün ixtisaslaşdırılmış xüsusi agentliyin yaradılması mütləqdir. Bu layihə çərçivəsində konkret lisenziyalar və müxtəlif fəaliyyət növlərinin müxtəlif lisenziyaları tətbiq ediləcək. Bu lisenziya marixuananın becərilməsini istehsalı və emalını nəzərdə tutacaq. Bu, ciddi tənzimlənən və tənzimləyicisi olan fəaliyyət növü olacaq. Burada ciddi və effektiv nəzarət həyata keçiriləcək, deyə Qaxariyə bəyan edib. Bugün olan xəbərlərimiz bu qədər. Yeni gündə yeni xəbərlərlə görüşmək ümidi ilə salamat qalın.